Dövlət büdcəsinə dəyişikliklər təklif olunur. Təxminən 3 milyard manata yaxın vəsaitin əlavə olaraq büdcəyə ödənişi nəzərdə tutulur. Buna əsas verən amillər sırasında beynəlxalq bazarda neft qiymətlərinin yüksəlməsi, eləcə də qeyri-neft sektorundan daxil olmaların artmasıdır. Hər ay təxminən 400 min ümumilikdə isə 2 milyard 986 milyon manat əlavə vəsaitin büdcəyə yönləndirilməsi nəzərdə tutulub. Dövlət büdcəsinə dəyişikliklərin edilməsi bugün Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq və Əmək və Əhalinin Sosial Müdafiə Komitələrinin birgə iclasında hökumət üzvlərinin iştirakı ilə müzakirə edildi. Keçən 5 ay ərzində Azərbaycanın daxili məhsulun həcmi 50 milyard manatı keçmiş, qeyri-neft sektorunun həcmi isə, istehsal həcmi isə 25 milyard manatı keçmişdir. İlk 5 ay ərzində ÜDM-in artım tempi 7,2%, qeyri-neft sektorunun artım tempi isə 11,2% keçmişdir. Mən xatırlam ki, mənim səsləndiyim bu rəqəmlər son 12 ilin ən böyük rəqəmləridir. Bildirildi ki, ilin 5 ayı ərzində dövlət büdcəsinin profisiti 2 milyard dollar təşkil edib. Qeydə alınan bu müsbət tendensiya dünya bazarında neft-qaz qiymətlərinin artmasından, eləcə də qeyri-neft sektoru üzrə ixrac məhsullarının satışından daxil olan vəsaitlər hesabına formalaşıb. Ötən ilin eyni dövrü ilə müqayisədə sənayedə 2,8, kənd təsərrüfatında 3,6, tikinti sektorunda 10, informasiya və rabitə sahəsində isə 14,8% real artım müşahidə olunub. Belə bunun nəticəsidir ki, dövlət başçısının tapşırığına əsasən büdcəyə yenidən baxılması barədə qərar qəbul olunub. Maliyyə naziri Samir Şərifov diqqətə çatdırdı ki, ölkə başçısının tapşırıqlarının, həmçinin ötən 5 ay ərzində qəbul olunan bir sıra normativ hüquqi aktlardan irəli gələn məsələlərin maliyyə təminatı üçün əlavə olaraq 2 milyard 986 milyon manat vəsaitə ehtiyacın yarandığı müəyyən edilib. Əlavə ediləcək büdcə xərclərinin təyinat istiqamətlərinə gəlincə, işğaldan azad olunmuş ərazilərdə yol nəqliyyat infrastrukturunun yaradılması ilə bağlı layihələrinin, həmçinin ölkəmizin digər regionlarında nəqliyyat kommunikasiya infrastrukturlarının təkmilləşdirilməsi üzrə layihələrin maliyyələşdirilməsi 1 milyard 447 milyon manat, vətən müharibəsi zamanı ölkənin bəzi rayon və şəhərlərində zərər çəkmiş yaşayış və qeyri-yaşayış sahələrinin bərpası və yenidən qurulması və digər yaşayış məntəqələri üzrə tədbirlərin maliyyələşdirilməsi 34 milyon manat, müdafiə qabiliyyəti və hərbi qüdrətinin daha da artırılması, milli təhlükəsizlik sahəsində tədbirlərin maliyyələşdirilməsi 588 milyon manat, sosial müdafiə sahəsində, o cümlədən cari il ərzində götürülən sosial öhdəliklərin, əmək pensiyaları üzrə maddi yardımın, əmək haqqı və sosial müavinətlər üzrə ödənişlərin maliyyələşdirilməsi 519 milyon manat, ərzaq təhlükəsizliyi üzrə tədbirlərin təmin edilməsi 193 milyon manat, sahibkarlığın inkişafı ilə bağlı tədbirlərin dəstəklənməsi 163 milyon manat, bir sıra zəruri kommunal və kommunikasiya xərclərinin təmin edilməsi 42 milyon manat. Yenidən baxılmayla 2022-ci ilin dövlət büdcəsinin xərcləri 32 milyard 304 milyon manat məbləğində nəzərdə tutulur ki, bu da təsdiq olunmuş göstərəcəyə nisbətən 2 milyard 425 milyon manat və yaxud 8,1%, 2021-ci ilin faktiki icra göstəriciləri müqayisədə isə 4 milyard 881 milyon manat və yaxud 17,8% çoxdur. Dürüstləşdirilmiş büdcə layihəsində pensiyaların maliyyələşdirilməsi üçün ayrılan vəsaitin məbləği 2022-ci ildə təsdiqlənmiş büdcənin göstəriciləri ilə müqayisədə 6%, 2021-ci ilin büdcəsi ilə müqayisədə isə 15% artımla nəzərə alınıb. Artımı nəzərdə tutulan vəsait bu ilin yanvar ayından başlayaraq pensiyaçılara ödənilən maddi yardımın maliyyələşdirilməsinə yönələcəkdir. Xərclərin artımının digər istiqaməti DOST xidmətinin fəaliyyətinin maliyyələşdirilməsinə, bank əməliyyatlarının aparılmasına və s. xidmət haqlarının ödənilməsinə yönələcəkdir. Hesablama Palatasının sədri Vüqar Gülməmmədov hesab edir ki, həm neft, həm də qeyri-neft sektoru üzrə istehsal edilən əlavə dəyərdə həmçinin inflyasiya səviyyəsində artım istiqamətində düzəlişlərin edilməsi, vergi tutma bazasının genişləndirilməsi daxil olmalarda münbit şərait formalaşdırıb. Aparılan təhlillər 2022-ci ilin yenidən baxılan dövlət büdcə layihəsində nəzərdə tutulan, müdafiə olunan xərclərin qeyri-neft gəlirlər hesabına təmin olunma səviyyəsinin ilkin təsdiq olunmuş büdcə ilə müqayisədə artdığını göstərir. İlkin təsdiq olunmuş büdcə layihəsində bu 89,4% təşkil edirdisə, yenidən baxılmış dövlət büdcəsində qeyri-neft gəlirlərin artımı nəticəsində bu göstərici
99,8% səviyyəsində proqnozlaşdırılmışdır. Müzakirələr zamanı İqtisadiyyat Nazirinin Mavini Sevinç Həsənova, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin Mavini, Anar Kərimov dünya bazarlarında qeydə alınan bahalaşmanın nəticəsində ölkəyə idxal olunan inflyasiya və buna qarşı həyata keçirilən işlər barədə məlumat verdilər. Büdcə dəyişiklikləri ilə bağlı müzakirə edilən qanun layihəsi baxılması üçün Milli Məclisin plenar iclasına tövsiyə edildi. Əli Rızayev, Elçin Tağıyev, Leyla Abbasova, ASTV Xəbər.